Salam könüllü dostlarımız. Bugün kendimizi tanı layihəsi çərçivəsində sizleri Astaramızın Ərçivan kəndi ilə tanış edəcəyik. Kəndimiz Astaranın qədim və böyük kəndlərindən biridir. Ərçivan çayının sahilində, Lənkəran ovalığında və Hirkan meşələri boyunca yerləşir. Kəndin ərazisi 2145 hektar, əhalisi isə 10 min nəfərdən çoxdur. Kəndin adının mənasına gəlincə isə adının mənası Talışcadan gəlir. Ərçivan, yəni Arçun. Arçun isə tədqiqatçılar müxtəlif versiyalar, müxtəlif fikirlər irəli sürürlər. Bir versiyaya görə mişar çəkənlər, yəni ərə çəkənlər mənasındadır ki, bu haqda da burada el arasında bir bayatı da var. Əmə ərə kəşmü. Yəni biz mişar çəkənlərik deməkdir. İkinci bir versiyaya görə isə Arç tayfalarının yerləşdiyi bir məkan kimi də qeyd olunur. Arç tayfa adı, yerli talış tayfa adı. İ birləşdirici, on isə larlar deməkdir. Yəni Arçların yerləşdiyi bir məkan kimi də qeyd olunur. Digər bir versiyaya görə isə kəndin adı ərlər məkanı, igidlər məkanı kimi də qeyd olunur. Gördüyünüz bu məscidin 500 ildən çox yaşı var və bölgənin eləcə də ölkənin ən qədim məscidlərindən biri sayılır. 1499-cu ildə Şah İsmailin babası Şeyx Cüneyd tərəfindən inşa edilmişdir. Muhammed Hənəfi məscidində Şah İsmail Xətai bir vaxtlar namaz qılmışdır. Belə ki, 1499-cu ilin payızından 1500-cü ilin yazına kimi kənddə olan Şah İsmail burada düşmənləri tərəfindən qorunmuş və bir ilə yaxın, bir il müddəti ərzində burada olduğu vaxtda bu məsciddə namaz qılıb ibadət etmişdir. Burada olan Şah İsmail ilə bağlı əhvalatları da çox maraqlıdır. Belə ki, yaşlı insanların və ziyalı nəslin dediyinə görə Şah İsmail hələ kiçik yaşlarında Ərdəbildə olarkən tez-tez Ərdəbil məscidinə namaz qılmağa gedərmiş və adətən bizə verilən sual da bir vaxtlar Şah İsmaildə verilib ki, böyüyəndə kim olmaq istəyirsən və nə olmaq istəyirsən, hansı peşənin sahibi olmaq istəyirsən. Şah İsmail isə düşünmədən, fikirləşmədən dərhal böyük bir Azərbaycan imperiyası qurmağı istəyini bildirmişdir. Və Şah İsmailin atası döyüşdə öldürüləndən sonra Şah İsmail varis kimi təqiblərə məruz qalmış. Atasının tərəfdaşları onu əvvəlcə Lahicana, Lahicanda təhlükə yaranandan sonra isə yenidən Ərdəbilə gətirmişlər. Atasının tərəfdaşları ilə Lahicandan Ərdəbilə gələn Şah İsmail yenidən Ərdəbildə təhlükə yaranandan sonra Şah İsmail məscidə sığınır, məscidə pənah gətirir və həmin məscidin axundu ona məsləhət görür ki, səni yeganə düşmənlərindən qoruyacaq yer Astaranın Ərçivan kəndidir. Sən o kəndə pənah gətirsən, sığınsan, o insanlar səni satmayacaqlar və düşmənlərindən mühafizə edəcəklər və belə də olur. Şah İsmail təqribən 50-yə yaxın tərəfdaşı ilə, atasının tərəfdaşları ilə Ərçivan kəndinə, kəndimizə gəlir və o vaxt ki, Astara hakimi eləcə də və ya Ərçivan və ya Astara hakimi olan Məhəmməd xan və kənd sakinləri onları qarşılayır, düşmənlərdən qorunmaq üçün sığınacaq verirlər. Fərrux Yasar və Şah Əlvənd Şah İsmailin Ərçivanda olmasını biləndən sonra buraya böyük bir ordu yeridirlər. Məhəmməd xanı hədələyirlər ki, Şah İsmailə ona verməsələr, bütün əhalini qılıncdan keçirəcəklər. Məhəmməd xan və kənd sakinləri isə bildirirlər ki, qonaq Allahın qonağıdır və onu qorumaq hər bir müsəlmanın borcudur. Şirvanşahlı Fərrux Yasarın və Əlvan Mirzənin cəza dəstələri Məhəmməd xana və kənd əhlinə təzyiqlər göstərir ki, Şah İsmailə ona təhvil versinlər. Məhəmməd xan və kənd sakinləri Qurana əl basaraq bildirdilər ki, Şah İsmailin ayağı onların torpağında deyildir və beləcə Şah İsmailin həyatı təhlükəsiz soğuşur. Belə ki, Şah İsmail səbətdən sıx yarpaqlar arasında ağacdan asılmışdır və beləcə Şah İsmailin həyatı təhlükəsiz soğuşur. Şah İsmail bir il müddətində bu kənddə olur və bu məsciddə namaz qılıb ibadət edərmiş. Şah İsmail buradan Çuxursəddə, oradan da Ərzincana səfərə çıxarkən Ərçivandan ona qoşulan qızılbaş dəstələri, ordu hissələri, ona böyük bir ordu hissələsi qoşulub, buradan Çuxursəddə və Ərzincana yürüş etmişdilər. Şah İsmail hakimiyyətdə olduğu 24 il ərzində və Səfəvilərin bütün hakimiyyəti illəri ərzində Ərçivan daim inkişaf etmiş, abadlaşmış və gözəlləşmişdir. Tamam, həqiqətən
gözəl yerdir. Bu istidat oradır sərinlənmək olar. Havanda! Qışın soğuğunda harada qısınmaq olar. Havanda! Kəndimizdə olan bu hamam 1806-cı ildə Kərbəlayı Həmid Abdullah və kənd sakinlərinin köməyi ilə yumurta sarısı və odun külünün qarışığından tikilmişdir. 8 günbəzli olan bu hamam Ərçivan sakinləri ilə yanaşı qonşu kəndin sakinləri də gəlib istifadə edərmişlər. Hamamda iki qapı qoyulub, yola tərəf baxan qapı kişilər üçün, yan tərəfə baxan qapı isə qadınlar daxil olarmış hamama. Xanımların hamama gəlməsi üçün xüsusi şeypur çalınarmış. Yaşlı nəslin nümayəndələrinin dediyinə əsasən, hamamçı xanım hamamın üzərinə çıxıb, şeypuru çalarmış ki, və kənd sakinlərinə bildirərmiş ki, hamam hazırdır. Hamam sonuncu dəfə 1980-ci ildə təmir olunub və həmin ilin sonuna kimi də əhalinin istifadəsində olub. 2001-ci ildən isə Mədəniyyət və Turizm Nazirliyinin qərarı ilə tarixi abidə kimi qorunur. Altında kürə olan hamam meşə odunu ilə qızdırılarmış. Göz qaralır, baş fırlanır, adam solur eşkidən. Gör dünyada nələr olur, nələr olur eşkidən. Mən də sərbəst bir adamam. Bölgəmizdə hazırda 16 ləm qorunur. Onlardan da ən məşhuru hazırda qarşısında durduğumuz bu ləmdir ki, 1963-cü ildə Ulduz filminin əsas səhnələrindən olan Məhəmməd ilə Züleyxanın əsas dialoqunun çəkildiyi ləmdir. Bir vaxtda təkcə Ərçivanda 50-yə yaxın ləm olub, amma həmin ləmlər müəyyən tarixi proseslər və baxımsızlıq ucbatından tarixə qovuşmuşdur. Rayonumuza gələn yerli və əcnəbi qonaqlar daim filmin çəkildiyi həyətə tez-tez baş çəkirlər. Ləmlər əsasən kvadrat formasında və iki mərtəbəli olur. Ləmlərin deməli, bir növrəsi qırmızı kərpicdən, yuxarı hissəsi isə, digər hissələr isə yerli meşə materiallarından olan taxta və şalbanlardan tikilib. Damı isə suğal adlanan kiramitdən istifadə edilib, kiramitlə örtülüb. Ləmdə olan bütün taxta işləmələr isə bir-birinə keçirmə yolu ilə işlənib, yəni bunlardan tikilişində heç bir mismardan istifadə edilməyib. 40 kvadrat metr ərazisi olan bu ləmin damını əvvəllər yağışdan qorumaq üçün su buraxmayan bitkilərdən, o cümlədən də lıx, küləş və ya qamışdan istifadə edilərək örtüblər. Amma demək, qamışı sonralar isə kiramitlə, daha möhkəm material olan kiramitlə əvəzləyiblər. Ləmlər əsasən istirahat məqsədi ilə tikilib, bir vaxtlar qəsəbəmizdə 50-yə yaxın ləm olub, amma hazırda isə təkcə bu ləm durur. Əsasən də yerli əhali və ev sahibləri bu ləmdə istirahat edərmişlər. İki mərtəbəli olan ləmin birinci mərtəbəsində məişətdə lazım olan ərzaqları saxlamaq üçün birinci mərtəbədə qoyub sərərmişlər. İkinci mərtəbədə isə insanlar özləri istirahat edərmişlər. Və haşiyə olaraq bir də onu qeyd edim ki, yazıcı Fərman Kərimzadə bir vaxtlar Xudafərin Körpüsü romanı üçün material toplayan zaman və Şah İsmail ilə bağlı material toplayan zaman qəsəbəmizdə olmuş və bu qəsəbədə qalıb, eynən bu ləmdə istirahat edibmiş. Əziz könüllü dostlarım, nə vaxtsa rayonumuza səfər etsəz, tur etmiş olsaz, mütləq kəndimizə, Ərçivan kəndinə səfər edin və Ulduz filmindən tanıdığınız, gördüyünüz bu ləmi canlı olaraq, göz-gözə olaraq görün, toxunun və filmin müəyyən səhnələrini eynən gözünüz kimi burada xatırlayın. Yanar Bulaq kompleksi kəndimizin ən məşhur və populyar turizm məkanlarından biridir. Bu bulağı digər bulaqlardan fərqləndirən cəhət ondan ibarətdir ki, suyu alışdırdıqda su alışıb yanır. Bu da onun tərkibində kükürdün olması ilə izah olunur. 1972-ci ildə rayonda olan geoloqlar bu ərazidə yerin altında bir neçə çayın axdığını müşahidə ediblər, müəyyən ediblər və 62 metr dərinlikdə bu ərazidə artezian quyusu qazıblar və həmin quyunun qazılmasından sonra nəticədə olan bu bulaq üzə çıxmışdır. Əziz könüllü dostlarım, ümid edirəm ki, Ərçivan kəndimiz haqqında sizə kifayət qədər məlumat verə bildim. Özünüzə yaxşı baxın, hələlik.